Salam dəyərli izləyicilər. Belə bir buraxılış sınağının izahına baxacaq. Qeyd edeyim ki, sınağı işləməyənlər üçün bu sınağın PDF-ini öz Telegram kanalımda, həmsinin ödənişsiz WhatsApp qruplarımda paylaşmışam. Hər birinin linklər bölməsində olacaq. Oradan keçid eləyib tapa bilərsiniz. Həmsinin Telegramda Mehman Mahmudov riyaziyyat axtarış eləyərək kanaldan tapa bilərsiniz. Keçid eləyin, sınağı yazın. Ondan sonra isə gəlib burada videoya baxıb yoxlayın. Deməli, başlayaq birinci sualla. 12 metrlik taxtanı 0,75 metrlik hissələrə ayırmaq üçün neçə yerdən kəsim etmək lazımdır? Əvvəlcə ürək neçə hissəyə ayırmalıyıq? 12 metri bölməliyəm 0,75-ə. Bərabərdir. 12-ni %75 4-də 3 deməkdir. Şöyle 4-də 3-ə bölərəm. Bərabərdir 12-ni vuraram 3-də 4-də. Bununla bu getdi. Qaldı 16. Deməli, uşaqlar, 16 hissəyə bölməliyəm. 16 hissəyə bölmək üçün də 15 dəfə kəsməliyəm həmişə. Yadınızda saxlayın. N yerə bölmək üçün N çıxıb bir dəfə kəsmək lazımdır. Çünki mən bir taxtanı 2 yerə bölmək istəyirəm. Uşaqlar, bir dəfə kəsməyim kifayət edir. Həmişə, deməli, N yerə bölmək istəyirəmsə, N çıxıb bir dəfə kəsməliyəm. Bunu unutmayın. 62. A bərabərdir. A, B, C, D çoxluğunun alt çoxluqlarından neçəsində A elementi iştirak edir. İndi uşaqlar, biz bütün alt çoxluqlarının sayını tapırıq. Bilirik ki, çoxluqların alt çoxluqlarının sayı 2 üstü n ilə tapılır. Elementlərin də sayı 4 olduğundan olacaq 2 üstü 4. Oldu bütün çoxluqların alt çoxluqlarının sayı 16 dənə. Amma bizə deyir ki, A çoxluğu iştirak eləsin. Biz eləməyənləri tapmaq üçün A-nı çıxardıram. B, C-də 3 dənəsindən götürürəm. 2 üstü 3 də oradan alınır. Olur 8 dənə. Deməli, bu 16 çoxluğun 8 dənəsində A çoxluğu iştirak eləmir. 8 dənəsində iştirak eləmirsə, 8 dənəsində də eləyir C bəndi. 63. Ən böyük 3 rəqəmli, ən böyük 3, 2 rəqəmli ədədin cəmini tapın. Ən böyük 2 rəqəmli ədəddən biri 99-dur, sonra 98-dir, sonra da 97-dir. 8 ilə 7, 15 eləyir, 15 ilə 9, 24 eləyir, 2 yadda, 3, 9, 27, 2 də yadda, 29 oldu, 294 A bəndi. Növbəti sual 64. Şəkilə əsasən S, Y, D bucağını təyin eləyindir. Uşaqlar, baxın, bura 30, bura 70-dir. Bu 3 bucağın daxili bucaqların cəmi 180 olmalıdır. Bu ikisi 100 eləyirsə, bura 80 olmalıdır. Və digər 3 bucağa baxıram. Bilirik ki, bir 3 bucağın xarici bucağı ona qonşu olmayan 2 daxili bucağın cəminə bərabərdir. 80 bərabərdir. X üzərinə gəl 35. Buradan da X bərabərdir 45 dərəcəyə. Yəni A variantı. 65-ci sual. 4 fərqli firmadan birincisinin gəliri qalan 3-ün cəmi gəlirinin 3-də 1 hissəsidir. Birinci firmanın gəliri 4 firmanın gəlirindən neçə faizdir? Gəlirinin neçə faizdir? Uşaqlar, birinci firma gəliri olsun A, ikinci firmanın gəliri olsun B, üçüncü firmanın gəliri olsun C, dördüncü firmanın gəliri olsun D. Deyir ki, uşaqlar, birinci firmanın gəliri, yəni A, digər 3 firmanın gəlirinin 3-də 1-idir. Onda 3-də 1-i necə tapacağım? B plus C plus D bölünsün 3. Bax, bu şəkildə təyin edəcəm. Burada nə alınır? B plus C plus D bərabərdir 3A-ya çarpaz vurdum. Baxın indi uşaqlar. B plus C plus D bərabərdir 3A-ya. İndi bizə deyir ki, birinci firmanın gəliri, yəni A, bütün firmanın gəlirinin neçə faizdir? Hamısını toplayaram. Plus D vur 100. Bax, bu şəkildə hesablanır. A bölünsün. Axı, B plus C plus D də 3A-dır. A-nın toplanır olur 4A. Deməli, vurursan 100-ə. Bu A-lar gedir. 100 də 4-ə böləndə olur 25%. Yəni, Y variantı. Növbəti 66-cı sual. Deməli, əbob N kvadrat, N kub bərabərdir 49. Əkob N, N plus 1-i hesablayın deyir. Deməli, uşaqlar, bilirəm ki, ortaq vuruq çıxara bilərəm. Hər ikisində ortaq vuruq n kvadrat olduğuna görə n kvadratı çıxardıram qarşıya. Əbob n ilə qalır, daha doğrusu 1 ilə n qalır, bərabərdir 49-a. 1 ilə də bütün ədədlər qarşılıqlı sadə olduğundan əbob 1 olur. N kvadrat bərabərdir 49, n də bərabərdir, əslində plus minus 7-dir.
Sadece sonda değişik en natural ədəddir. Ona görə mənfisini götürmürük. En sadəcə olur 7. Və eni gətirib yazıram yerinə əkob. En 7 olduğuna görə digər də 8 olacaq. Ardıcıl ədədlər də qarşılığı sadədir deyə əkob olur onların hasılı. Yəni 7 vur 8. D variantı. 67. Bərabər tərəfli 3 bucağın hündürlükləri cəmi 18 olarsa medianları cəmini tap. Uşaqlar, bərabər tərəfli 3 bucağın hündürlükləri medianlarına bərabər olduğuna görə hündürlükləri cəmi 18-dirsə, medianlar cəmi də 18 olacaq. C şifahi su. 68. Hesablı indir. Demək uşaqlar, sadə hesablama sualıdır. 5-də 3 çıxılsın, 5-də 2 vurulsun. 5% uşaqlar ixtisar edəsəm 20-də 1 qalır. Bunu da bölərəm 58-ə, vuraram 58-də 100-ə. Bunu biraz sola çəkək və birinci mötərizənin içini hesablayaq. Demək uşaqlar, mötərizənin içində diqqətlə baxsaq, deməli, 2 ilə bu ixtisar edəcək 10 qalacaq. Olacaq 5-də 3, çıxılsın 50-də 1. 5-də 3-ü 50-də 30 eləyərəm. Vuraram. Deməli, bölərəm 58-də, vuraram 58-də. Ona da uşaqlar, böləndə 158-ə onun tərsinə vurursun. Olur 58-də 100. Vurulsun. 30-dan 1 çıxanda qalır 29 böl 50. Vurulsun 58-də 100. Diqqətlə baxın, 50 ilə 100 ixtisar gedir, burada 2 qalır. 29-dan da 58 ixtisar gedir, burada 2 qalır. Qalır, 2 bölünsün 2. Bu da edir 1, yəni B variantı. 69. A ədədi B-nin 5-də 2 hissəsini təşkil edirsə, A B-də neçə faiz çoxdur? Uşaqlar, burada sualda problem var. Nədə? A ədədi B-nin 5-də 2 hissəsini təşkil edirsə, deməli A B-dən kiçikdir. Burada çoxdur, yox, azdır olmalıdır. Bunu unutmuruq. Buna uyğun sualı həll edirik. Deməli, A ədədi bərabərdir B-nin 5-də 2 hissəsinə. Necə yazırsan A bərabərdir 5-də 2 B-yə? Çarpaz vurursan 2B bərabərdir 5A-ya. Buradan B bərabərdir 5K-ya. A bərabərdir 2K-ya. Və A B-dən neçə faizdir? Nədən deyirsə onu 100% qəbul edirəm. B 100%-dir. A isə X. Çarpaz vursam BX bərabərdir 100A-ya. X də bərabərdir 100A böl B-yə. O da bərabərdir 100 vurulsun. A-nı yerinə yazıram 2K. B-ni yerinə yazıram 5K. K-lar gedir. 205-ə böləndə deyilir 40. Deməli uşaqlar X oldu nə? 40. Bu 100-dür, bu 40. Neçə faiz azdır? 60% deyiləndə. 70. A və B sonlu çoxluqları üçün NA bərabərdir 5MB-yə. A çıxsın B 26-dır. Kəsişməsi 4 olarsa B çıxanı tap. Uşaqlar baxın. 2 dənə çoxluq çəkirəm. Bu fərz eləyək ki, A çoxluğu olsun. Burada B çoxluğu olsun. Kəsişməsi 4-dür. A-dan B-ni çıxanda, bax, bura 26-dır. Burada olsun X, bilmirik. Mənə X-i tapmaq lazımdır. Şərtdə deyir ki, NA, yəni A-nın elementləri nə qədərdir? 26 plus 4, yəni 30. Bərabərdir 5 vurulsun. MB-nin elementləri də 4 plus X-dir. Hər tərəfi 5-ə bölsəm, 6 bərabərdir 4 plus x-a. Buradan da x bərabərdir 2-yə. Yəni, B variantı. 71. 200-ün 60%-ni tapın. Uşaqlar, 200-ün 60%-ni tapmaq üçün 200-ü vurursan 60-a, bölürsən 100-ə. Bunlar ixtisar getdi, oldu 120. C bəndi. 72. Şəkildəki parçaların sayını tapın. Uşaqlar, həndəsənin əsas anlayışları mövzusunun izahına baxmışsınız əgər mənim kanalımda. Orada parçaların tapılmasının, parçaların sayının tapılmasının 3 üsulunu demişdik. 1. Saymaqla, 2. Nömrələməklə, 3. Düsturlə. Burada düsturla da tətbiq eləyə bilərsiniz, nömrələməklə də tətbiq eləyə bilərsiniz. Baxın uşaqlar, birinci bu istiqamətdə baxaq. 1, 2, 3. Neçə dənə parça oldu? 6 dənə. Sonra 1, 2, 3. Neçə dənə parça oldu? Bunların cəmləyirəm. 6 dənə. Bu istədə getdi. Baxın, bunlar getdi. Sonra bir də belə nömrələyirəm. Baxın, 1, 2, 3. Nə qədər oldu? 6 dənə yenə. Cəmli, bunların cəmi. Yenə 1, 2, 3. Nə qədər oldu? Yenə də 6 dənə. Bir də şuala kənarda qalanlar. 1, 1, 1, 1 də. Bax, bu 1. 4 dənə də burada var. Olacaq 24 plus 4, elədi 28. Deməli, 28-dən parça var, Y bəndi. 73.
Tunar kitabın 5-ci hissəsini 4 günə bitirirsə, yerdə qalan hissəsini neçə günə bitirir? Uşaqlar tənasibindən yaza bilərik. Baxın, 5-ci hissəsini 4 günə bitirirsə, qalan hissə 5-3-dür axı. 5-3 hissəsini x çarpaz vururuq. 5-2x vur. 5-2x bərabərdir. 5-3 vur 4. Buradan 5-dəri ixtisar gedir. 2x bərabərdir 12-yə. X də bərabərdir 6-ya. Yəni 6 günə bitirər deyə bəndi. 74. Birinci boru hovuzu 6 saatda doldurur. Birinci boru 6 saatda doldurur. İkinci boru isə 8 saata boşaldır. Hər iki boru eyni anda hovuzun üstdə bir hissəsini neçə saatda doldurar? Uşaqlar eyni anda işləyir. Birinci boru 6 saatda doldurursa, 1 saatda altta birini doldurur. İkinci boru boşaldır deyə çıxacağıq. Olacaq 8-də 1. Neçə saat işləməlidir bilmirəm. Ona görə x-a vururam. Bərabər olur hovuzun üstdə bir hissəsinə. Bunu orta mərəcə yatırsam, 48-də 8 çıx 6 vur x bərabərdir üstdə 1. 2 böl 48 uşaqlar x böl 24 edir. Bərabərdir üstdə 1'ə. Çarpaz vursam 3x bərabərdir 24. X də bərabərdir 8. Deməli 8 saata dolduracaq. 75. AC BC'dən kiçikdir. Deməli uşaqlar, bax bu tərəf bu tərəfdən böyükdür. Bu nə deməkdir uşaqlar? Baxın, BC tərəfi, yəni bax bura, buradan böyükdürsə, BC-nin qarşısında duran bucaq məsələn Y olsa, Y bucağı X-dan böyük olmalıdır. Böyük olmalıdır X-dan. Bizə də deyir ki, X-in ala biləcəyi ən böyük tam qiymət tam. Bilirik axı, bunun daxili bucaqlarının cəmi nə qədərdir? 180-dir X plus Y plus 40 bərabərdir 180. X plus Y bərabərdir 140'a. X plus Y bərabərdir 140'a. Deməli uşaqlar, bu iki bucağın cəmi 140'dır. Uşaqlar, ən böyüyündən danışırıqsa X'in. Birinci, bunların bərabər olduğu hala baxaq, 70. Bunlar 70-70 olsa bərabər olacaqlar, düzdür. Amma uşaqlar, X Y'dən kiçikdir axı. X Y'dən kiçikdirsə və ən böyüyünü soruşursa, bunu bir vayda azaldıram. Bu olar 69. Bu da olacağı 71. Yəni, Y-in alacağı ən kiçik qiymət 71'dir. X-in alacağı ən böyük qiymət də 69'dur. 69'dan böyük qiymət alsa 70 olar. 70'də də bərabər olur. Axı, kiçik olmalıdır. Ona görə olacaq cavab 69. Deməli, 76-cı sual. 10 elementli çoxluğun bütün alt çoxluqlarının sayını tapın. Uşaqlar, alt çoxluqlarının sayı 2 üstü n ilə tapılır. 2 üstü 10 olacaq. Bu da edir 1024. 77. Sadə tənasübdə çarpaz vurursam 5 vurulsun, x çıxılsın 2. Bərabər 4 vur 10. Olacaq 5x çıx 10. Bərabərdir 40'a. 5x bərabərdir 50'ye. X bərabərdir 10'a. Deməli, x oldu 10. Məsələn. 78. 185'in ən kiçik ədədə böldükdə hansı ən kiçik ədədə böldükdə qalıqda 25 alınır. Uşaqlar, əvvəlcə başa düşək ki, qalıqda 25 qalırsa, demək ki, bu 25-i mən 185-dən çıxsam, hansı ədəd idisə, həmin ədəd 185-ə bölünəcək. Yəni, 185-də 25 çıxdım, qaldı 160, həmin ədəd 160-a bölünür. Onda həmin ədəd 160-ın bölənlərdir uşaqlar. 160-ın bölənlərini yazırsam, deməli 1, 2, 4, 5, 8, 10, 16, deməli 20. Şuan belə yazmayaq, elə sırayla yazaq. Deməli 16, 20. Burada şu anda arada hansısa qala bilər, o önəmli deyil. Deyəcəm niyə? 25, daha doğrusu 25 yox. 32, 40, 80 və 160. Bölənlər bunlardır şu anda. Baxın. Və sənin qalığın 25'dir deyə bölənin məcburdur ki 25'dən böyük olsun. Ona görə 1, 2, 4, 5, 10, 16, 20'ni götürmürəm. Yerdə qaldı 32, 40, 80, 160. Bunların da içində ən kiçiyi 32'dir. Məsələn, cavab oldu 32. 79. Ətraflı izah tələb olunan tapşırıqdır. Bilirik ki, uşaqlar bunların hamısının cəmi 180, 360 olmalıdır. X plus 120, üstəgəl 130, bərabərdir 360'a. X bərabərdir 360 çıx. Bu ikisinin cəmi 250 eləyir. Deməli, bu da bərabərdir 110 dərəcəyə. Deməli, cavab oldu 110 dərəcə.
80-ci sual. Əbob hesabla deyir. Uşaqlar, əbobun bir xassəsini istifadə edəcəm. 12 böl görürəm ki, hamısında vuruldu. Vuruq kimi çıxardıram qarşıya. Olur əbob. Deməli 4, daha doğrusu 6. Üzr istəyirəm uşaqlar, 2, 3, 4. 2, 3, 4 də qarşılıqlı sadə olduğuna görə əbobu 1 eləyir. Olur əbob nə? 12, cavab oldu 12. 81. A kranı hovuzu doldurmaq üçün, B kranı isə boşaltmaq üçün nəzərdə tutulub. Kranlardan axan suyun miqdarını zamanla asılı qrafiki verilib. Hər iki kran eyni zamanda açıq qalarsa və 5 saat açıq olarsa, həcmi 40 kub olan hovuzun neçə faizi boş qalar? Baxın, A kranı 2 saatda 18 litr, 18 kub doldurursa, 1 saatda nə qədər dolduracaq? 9 kub. İkinci, B kranı isə 3 saatda 15 kub boşaldırsa, 1 saatda 5 kub boşaldacaq. Aydındır. İndi uşaqlar, birinci 9 doldurur, ikinci 5 boşaldır. Normalde 1 saatin sonunda 4 kub kalacak da hovuzda, düzdür. Çünkü birinci 9'un doldurdu, ikinci onun 5'in boşaldır, kaldı 4. Demek ki 1 saatte 4 kub metre su dolur hovuza. Normalde de 5 saat açık kalırsa, bunu vuraram 5'e. Olacak ne kadar? 20 kub metre su. Toplam tutum da 40'tı. 40'tan 20'si dolup faizini hesabla deyip vurursan 100'e. Bundan ixtisar gelir 2 kalır. 100'ü de 2'ye böldüm. 50 faiz. 82. ABS 2, 5, 7 düş alır. A'ya deyirsən 2K. B'ye deyirsən 3K. Daha doğrusu 5K. C'ye deyirsən 7K. Toplursan axı beraber olur 28'e. Bu eləyir 14K beraberdir 28. K da beraberdir 2. Senden A bölü C'ni soruşur. K 2 ise A'ya 2K demişti diye olur 4. C de 7K idi. Buna da 2 demişti. Olur. 7 vur 2. 14. Senden de bunların cevabını soruşur. 4 plus 14 beraberdir 18. 83. Şekilde AD tam bölen 3AC beraberdir 2BD olarsa AC uzunluğunu tap. Uşaqlar, nisbət anlayışını yadınıza salın. AC'ye deyirəm 2K. BD'ye deyirəm 3K. Ve tənasübün, daha doğrusu, təmbələnin xassəsindən istifadə edirəm. 8 böl 3K bərabərdir 2K böl 3. Çarpaz vuraram. 6K kvadrat bərabərdir 24. K kvadrat bərabərdir 4. K da bərabərdir 2. Mənfi 2-ni götürmürəm. Tərəf mənfi olmaz. Bunda bura olur 4. Bura da olur 6. Səndən də AC-ni soruşur. AC oldu 4. 84. Diaqramda sadə vurğuları və sayı verilmiş natural ədədin natural bölənlərini sayın tap. Tutaq ki, həmin ədəd A-dır. 2-dən baxın uşaqlar nə qədərdir? 3 dənədir. 2 üstü 3. 3-dən 4 dənədir. 3 üstü 4. Vur. 5-dən də 6 dənədir. Bu da bərabərdir. Natural bölənlərin sayını tapanda qüvvətləri bir vaxt artırıb vururdun bir-birinə. Bunları dairəyə alın həmişə. Olacaq 3 plus 1. 4 plus 1. 6 plus 1. Bu da eləyəcək. 4 vur 5 vur 7. 4-ü 5-ə vuranda eləyir 20. 20-ni də 7-yə vurdum. 140. Deməli 140 dənə natural bölən var. Və nəhayət 85-ci sual. Deyir ki, şəkildə neçə nöqtə AB parçasına aid deyil? Uşaqlar, belə suallarda diqqətli olmaq lazımdır. Birinci AB parçasını qeyd edirik. AB parçası hansıdır? Baxın uşaqlar, budur. Diqqət edin, baxın AB parçası budur. Buna aid olmayan hansı nöqtələr var? J nöqtəsi, Y nöqtəsi, H nöqtəsi, bir də F nöqtəsi. Deməli, 4 nöqtə AB parçasına aid deyil. Məsələn, uşaqlar, bütün sualların izahını verdi. Bu tip sınavlardan çoxlu gəlməyini istəyirsinizsə, rəy bölməsində də qeyd edin və kanala abunə olub paylaşmağı unutmayın. Sağ olun, hər birinizə uğurlar.